Gözəl əl işləri olan bir qonağımız var hal-hazırda studiyadadır və bugün kötü üzərində rəsim işlərindən bəhs edəcək və mən də istərdim yaxınlaşım işlərlə daha yaxından tanış olun və qonağımız isə rəssam Rəsmiyə Mahmudovadır. Sabahınız xeyirli olsun, xoş gördük sizi Rəsmiyə xanım. Xoş gəlmişsiniz, çox gözəl əl-əlvan işlərlə gəlmişsiniz və biz operatorlarımız hal-hazırda həmin o işləri də tamaşaçılara təqdim edəcək. Amma istərdim ki, siz də məlumat verəsiniz. Və ola bilər ki, kimsə artıq sizi tanıyır və bizim də qonağımız olmuşsunuz. Amma ilk baxanlar üçün də istərdim ki, bu işlə bağlı ilkin məlumatları təqdim edəsiniz ki, necə oldu, həvəs yarandı, neçə ildə artıq məşğulsuz və burada görürəm ki, təkcə kötü üzərində deyil, həmçinin qablar üzərində də var, bəli, rəsimlər. Bunlar haqqında da bir məlumat istərdik. Əvvəla bütün Azərbaycan xalqını sabahın xeyir olsun deyirəm, yəni ki, günümüz uğurlu olsun. Amin. Bugünkü əl işləri qarışıq texnika ilə gəlmişəm. Bir neçə dəfə efirlərdə olmuşam və kötü üzərində işlərimizi təqdim etmişdik. Müxtəlif ağaclardan, ərik, qoz ağacından yaradılmış ağaclardır. Cilalanıb, üzərində lak vurulub və keramik qablar üzərində gördüyünüz kimi dekorativ tətbiqi sənətin sahələrindən. Yəni, geniş sahələr var. Sadəcə olaraq bir qismini burada təqdim eləməyə çalışmışam. Bəziləri naxışlardır, bəziləri isə sırf naxışlar, mənzərələr. Bu işləri əslində mən tək eləmirəm. Mənim tələbələrim də var. Biz cəm halında, qrup halında işləyirik. Onlara da sağ ol deyirəm. Yəni, gücümüzü birləşdirdiyimiz zaman çox gözəl nəticələr olur. Bəli. Bizim tələbələrimiz, əslində işlə məşğul olduğumuz emalat xanamız Azərbaycan Dövlət Pedagoji Kollecinin nəzdindədir. Böyük bir emalat xanamız var və orada bizim üçün şərait yaradılıb ki, biz bu işləri görə bilək. Bu dəqiqə hazırladığım, yəni bir az işlədiyim əl işdir, üzərində az işləmişəm, burada onu tamamlamağa çalışacağım. Biz bugün hazırlayacağınız iş sırf qab üzərində olur. Həm qab üzərində, həm kötü üzərində çalışacağım dekorları verin. Nə gözəl və onu da qeyd edək ki, kötü üzərində çəkilən rəsm ilə sırf günün tarixi ilə bağlı olan, bugün beynəlxalq çay günüdür, bilirik artıq tamaşaçılara da qeyd etmişik, belə bir rəsm olacaq və tamamlanacaq işi də studiyada. Çox gözəl, çox şad olduq gəldiyiniz üçün və həqiqətən gözəl bir işlərdir, nar olan rəsimləri də görürük orada. Amma biz istərdik ki, kötü üzərində rəsim çəkərkən, bax, taxta kimi gəlir bizə, biz onu ağacları sadəcə sevə bilirik və sənətkar kimi yanaşanda bu tam fərqli olur. Mən istərdim ki, qısa da olsa kötülər üzərində işdən bəhs edəsiz. Çünki qablar üzərində biz müəyyən qədər tanış olmuşuq iş gedişatı ilə, amma kötü üzərində siz ilk olaraq nədən başlayırsınız? Cilalamadan daha sonra? İlk olaraq kötüklər qurumuş ağaclardan, belə deyək də, yaş ağac üzərində işlədiyimiz zaman bunlar çatlaya bilir, biraz problemlər yaşanır. Sırf quru ağaclar? Tam quruyandan sonra onu üzərini aşılayırıq, səliqəyə salırıq, sonra laklanır bir mərhələ, sonra üzərində qrund formasında rəng vururuq ümumi, bəzən rəngləri tonunu veririk, bəzən vermirik. Sonra üzərində eskizlər işlənir. Və sonra akril boyalar, yağlı boya, fərqi yoxdur. Yəni akril, yağlı boya, quaş boya, qarışıq texnika ilə üzərində hər öz təsvirini yarada bilər. Nə gözəl, yəni bu boyaların hər biri kötü üzərində işlənə bilirmiş. Bəs onların qalıcılığı, bax, necə qorumaq lazım? Qalıcılıq müddəti, əslində, baxın, burada mən indi səhər biraz qoruya bilməmişəm. Görürsünüz, rəng biraz zədələnib. Göstərək tamaşaçılar onu bizə. Belə hallar da ola bilir. Əgər biz düzgün qorumasaq, istifadə etməsək, bax, bu hissədə zədələnib. Biz isə bunu bərpa edəcəyik. Elə efir boyu bizim gözəl rəssamımız bu işlə məşğul olacaq və sizə də sonda bərpa işlərlə bağlı və necə qorumaq lazımdır, bu haqda da əlbəttə məlumat verəcəyik. Düzdürmü? Oldu. Çox təşəkkür edirik, Rəsmiyə xanım, və davam etdirirsiniz işinizi. Gözəl əl işlərini yaradan bizim rəssamımız Rəsmiyə Mahmudova ilə son işlər tamamlanıb artıq tanış olaq, onun fikirlərini də öyrənək və buyurun təqdim edin. Bitti artıq. Bəli. Biz də təqdim edək. İlk dəqiqələrdən bizi izləyən tamaşaçılar bilir artıq. Burada bir zədə var idi bu hissədə. Hələ tam qurumayıb, ona görə çalışıram, toxunmuyum. Bu hissədə bir zədə var idi və bu zədəni biz bərpa etmək üçün belə gözəl naxışlar
əlavə etmişik, daha doğrusu rəssamımız idi. Məncə çox gözəl alındı və rəng qatdı. Milli əsasən də ruhda olması, milli rənglərdə olması. Belə göstərim, tamaşaçılar da daha dəqiq görsün və bugün də sırf çay günü olması ilə bağlı belə gözəl rəsmin ərsəyə gəlməsinə müvafiq oldu. Çox gözəl alınıb həqiqətən. Çox sağ olun. Təşəkkür edirik sizə. Bir də onu soruşum ki, bu nə qədər vaxta quruyur? 2 saat ərzində tam quruyur və laqlamağa yararlı olur da, yəni. Laqlamaq olar bundan sonra. 2 saat ərzində quruduqdan sonra siz laqlayırsınız ki, o gözəlliyi, parlaqlıq itməsin. Çox təşəkkür edirik sizə. Gözəl əlişlərdə həqiqətən və uğurlar diləyirik. Sizə və tələbələrinizə də bilirik ki, böyük bir kollektivsiz. Çox təşəkkürlər və uğurlar diləyirik sizə. Mən də təşəkkür edirəm elə Azərbaycan televiziyasına. Çox sağ olun, var olun. Həmişə gələsiniz və gözəl əlişlərinizlə birlikdə.